Azərbaycanda 2023-cü il yanvarın 1-dən yaşa görə sosial müavinətin məbləği 220 manat müəyyən edilib. Pravda Azın xəbərinə görə bu Prezident İlham Əliyevin sosial müavinətlərin məbləğinin artırılması və sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərmanında əksini tapıb. Xatırladaq ki, Prezident İlham Əliyevin imzaladığı fərmana əsasən 2023-cü il yanvarın 1-dən sosial müavinətlərin məbləğləri aşağıdakı kimi müəyyən edilsin. Yaşa görə sosial müavinətin məbləği 220 manat. Orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 270 manat. Orqanizmin funksiyalarının 61-80% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 220 manat, orqanizmin funksiyalarının 31-60% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə sosial müavinətin məbləği 150 manat. Ailə başçısını itirməyə görə sosial müavinətin məbləği 120 manat. 1 yaşına dək uşağı olan az təminatlı ailələrə sosial müavinətin məbləği hər uşaq üçün 100 manat.